Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Vel aqibetu lil muttaqin. Vela udvana illa la zalimin. Rabbi şrah li sadri ve yessir li emri. Vehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dərsimiz mühim bir mövzu barədə olacaq. Bu da mümeyyələrin gətirdikləri bəzi şübhələr var və belə demək mümkünsə mümeyyələrin ta bu mümeyyə fitnəsi meydana gələndən bəri və mümeyyə tələbələr Azərbaycanda olan mümeyyə tələbələr ifşa ediləndən bəri Əli Əl-Hələbini müdafiə etdikləri mühim bir məsələ onların yəni nöqtəyi nəzərincə bu da ləcnənin güya ki o vaxtı yəni 2000-ci illərin əvvəllərində güya ki Hələbini cərh etməsi məsələsidir. Məlumdur ki, deməli, Facebook sosial şəbəkəsində 25 iyuldan 4 avqust 2018-ci il tarixlərinə qədər mənimlə, deməli, bir nəfər var, deməli, İlham Abu Zeyd adında bir cahil, elimsiz, təlbis və təqiyyə edən və onun israrla bu məsələni gətirməsi güyərrət kimi bizim sözümüzün ziddi olaraq, əksi olaraq və bizə, belə deyək, bizi rədd etməyə çalışırdı bu məsələ ilə və ümumən Azərbaycanda olan bu gizlənmiş mümeyyə fikirdə olan tələbələr ki, ifşa edilməyə başladı ki, bu, deməli, 2015-ci ilin sentyabr-dekabr aylarından başlamışdır, əsasən dekabr ayından. O vaxtdan bəri onlar bu məsələni gətirirlər. O vaxtdan 2015-ci ilin dekabrından ki, nə zaman ki bəyan olundu ki, bunların mənhəclərinin belə demək mümkünsə ucu gedir çıxır Əli Əl-Hələbinin mənhəcinə, Mümeyyə mənhəcinə, yəni onlar burada Azərbaycanda onun etdiklərini və ya onun mənhəcinin yayırlar. Gizli-gizli olsa da o vaxtı və o zaman onları ifşa edildilər və o zamandan bəri indiyəcən onlar, deməli, Əli Əl-Hələbini müdafiə etmək üçün cürbəcür argumentlər gətirirlər və ya gətirirdilər, belə demək mümkünsə. Bunlardan biri misal üçün gətirirlər ki, Şeyx Əbdülmuhsin Əl-Abbad, Hafizahullah, onun yəni deməli, Əli Əl-Hələbini cərh etməməsini bir növ özlərinə qalxan kimi götürmüşdülər və s. Həmçinin Əli Əl-Hələbini müdafiə etdikləri məsələlərdən biri və ya bizi ittiham etmək istədikləri məsələlərdən biri olaraq onlar Ləcnənin, yəni Ləcnətü daimə, yəni daimi fətvalar komitəsinin ki, Səudiyyənin bir təşkilatıdır ki, o, deməli, ora daxil olan suallara fətvalar olaraq cavab verir. Belə bir təşkilatdır və onlar, mümeyyələr, belə bir argument, belə bir dırnaqarası dəlil gətirirdilər ki, bəs o vaxtı ləcnə
Əli-Əli Hələbini dırnaqarası cərh edəndə siz onun tərəfini tuturdunuz. Yəni, bizə belə bir rədd kimi gətirirdilər. Halbuki, və bu məsələni zaman-zaman gətirirlər, təəssüf ki, biz bu məsələni araşdırmamışdıq, yəni. Və deməli, birinci münazirədən bu İlham Əbu Zeydlə əlaqədar, o münazirədə hətta o təxminən ayın 5-6-sı keçən ayın, yəni iyul ayının o vaxtı baş verib həmin deməli, yazışma, mükalimə. O vaxtdan o bu məsələni gətirir, yəni mənə belə deyək də rədd olaraq. Amma Mumeyyilər bunu dediyim kimi 2015-in o dekabrından və ya 2016-nın yanvarından və o vaxtdan bəri bu məsələni rədd olaraq gətirirlər. Və mən araşdırma yaptım, araşdırırdım bu məsələni təxminən bir aydan artıqdır və təbii ki, bu bir dərin bir araşdırma tələb edir. Yəni, bu elə belə bir üzdən götürüləsi və s. bir məsələ deyil. Yəni, dərin bir araşdırma tələb edirdi və təxminən bir aydan çoxdur ki, mən bu məsələni araşdırdım və sonucuda belə bir nəticəyə gəlindi ki, gəldim ki, yəni bunların iddia etdiyi ki, ləcnə o vaxtı, yəni 2000-ci illərin əvvəllərində Əli-Əli Hələbini cərh edib fikri yanlışdır və yalandır və böhtandır. Əslində nə baş verib? Əslində həmin daimi fətvalar komitəsi Əli-Əli Hələbini cərh eləməyib. Əli-Əli Hələbinin iki kitabından təsir edib. Yəni, fətva verib ki, fətva deməli həm daimi fətvalar komitəsinin saytında mövcuddur. Deməli, fətvanın nömrəsi 21.000 fətvanın nömrəsi 21.517 sayılı fətva. Hansı ki, 14-ü 6-cı ay 1421-ci ildə verilib. 1421-ci il, bu təxminən 2000-ci, 2001-ci ildir. Dəqiq mən bilmirəm, miladi ilə həmin tarix, dəqiq bilmirəm neçə vaxtda, hansı tarixə düşür. Lakin təxmini deyə bilərəm ki, bu, yəni 1421-ci il 14-ü 6-cı ay, bu təxminən 2000-2001-ci ildir. Yəni 2000-2001-ci il, yəni 21-ci əsrin əvvəlləri məlumdur yəni. Və həmin illərdə bəllidir ki, üç böyük alim vəfat edib o illərdə, yəni 1999, 2000 və 2001. Kimlərdir? Əbdüləziz İbn Baz, Muhammed Nasiruddin Əl-Albani və Muhammed bin Salih Əl-Useymin böyük kibarul üləmə, yəni üç böyük alim. Həmin tarixlərdə, yəni 1999-2001 tarixləri arasında vəfat edib. Və bu fətva da verilib və fətvada deyilir ki, deməli, fətvanın tarixində dedi, fətva fi təhziri min kitəbəy, ət-təhzir min fitnəti təkfir və seyhətun nazir. Seyhətun nazir. Deməli, bu fətva verilib, deməli, Əli-Əli Hələbinin iki dənə kitabı olan, birinci kitabın adı Ət-Təhzir min Fitnəti Təkfir, ikinci kitab Seyhətu Nazir adlı iki kitabının təhsil edilməsidir. Yəni, təhsil nə demək? Yəni, çəkindirmə. Yəni, ümmətə bu
bu fətvalar komitəsi bu fətvası ilə müraciət edir və deyir ki, ey ümmət, ey İslam ümməti, filan kəsin ki, bu Əli Hələbidir, iki kitabından çəkinin, tərk edin onu, o kitablara yaxın gedməyin və s. Yəni, təhsir bu demək. Yəni, təhsir cəhdirmi, cəhd deyil. Yəni, həmçinin bu, yəni, Əli Əl-Hələbidən təhsir edilməni ifadə eləmir, yəni. Yəni, sadəcə iki kitabdan təhsir olunur, təhsir edilir. Yəni, deyilmir ki, onun, o bu iki kitabın müəllifini ümumən tərk edin, misal üçün. Yox. Ya, bu da nə ifadə edir? Bu cəhd deyil, yəni. Yəni, müməyyilərin təxminən 2 il yarımdır çeynədikləri, belə deyək, əsas dırnaqarası dəlillərindən biri ki, Əli Əl-Hələbini müdafiə etmək üçün istifadə edirlər, bu yalandır, böhtandır və təhrifdir. Bilə-bilə ya bilməyə-bilməyə ləcnənin, yəni daimi fətvalar komitəsinin verdiyi fətvanın insanlara yanlış çatdırılmasıdır. Bu da nə deməkdir? Yəni bir alim və ya alimlər və ya bir komitə, fətvalar komitəsi konkret, onun verdiyi bir fətva cəmaata yanlış çatdırılırsa, bu nə deməkdir? Bu təbii ki, böhtandır, yalandır və təhrifdir. Əslində, dediyim kimi, daimi fətvalar komitəsi Əli Əl-Hələbini cərh eləməyib o zaman, sadəcə iki kitabından təhsil edib, təhsil edib çəkindirib. Ey ümmət, o kitablara yaxın gedməyin, o kitablardan çəkinin, o kitabları tərk edin və s. Amma müməyyilər bizi ittiham etmək üçün bu versiyadan istifadə edirlər, bu variantdan. Niyə görə? Çünki onlar bununla, belə deyək də, bizi ittiham eləmək istəyirlər ki, niyə görə siz o vaxtı nə zaman ki təkfirçilərlə mübahisə getdiyi zaman ki əməl imanın şərti üçün, yəni kamilliyi üçün şərt deyə deyil, məsələsi müzakirə olunarkən ki, əsas mövzu Əli Əl-Hələbinin üzərində köklənmişdi, belə demək mümkünsə. Və biz də Əli Əl-Hələbini o da o zaman müdafiə eləmirdik. Sadəcə və bu rəy bəlli olduğu kimi ilk dəfə bu fikri İhya edən, çünki bu məsələ unudulub gedilmişdi, kitablardaydı. İlk dəfə ihya edən kim oldu? Şeyx Albani rahimehullah. İhya etdi, bunu bəyan etdi. Və bunu bəyan edərkən və ya etdikdən sonra bir növ, belə demək mümkünsə, fırtına qopdu bəzi dairələrdə və bununla bir müddətdən sonra nə baş verdi? Şeyx Albani murciəliyidə ittiham edilməyə başlanıldı. Bax, bu fikirlərinə görə və ya bu fikrinə görə. Ki, həmin məsələdə Əli Əl-Hələbi onun mövqeyi, yəni Şeyx Albaninin mövqeyi ilə eyni idi. Sadəcə təkfirçilər Şeyx Albanini vura bilmirdilər. Niyə görə? Çünki Şeyx Albani rahimehullah bu məsələlər barədə çox danışmışdı. Böyük mirasa sahibdir, elmi mirasa. Və onu vurmaq, dırnaq arası, çətin idi və ya mümkün deyildi. Necə ki, mümkün də deyil. Baxmayaraq ki, uzun illərdir, təxminən 20 il, 20 ilə yaxın təxminən ölümündən keçir. Vəfatından sonra
Onu bu məsələdə ittiham edirlər. Kimlər? Əsrin xavariciləri və ya təkfirçiləri. Onlar iddia edirlər ki, bəli, bəs deyirlər ki, əstəğfirullah, Şeyx Albani murci olub bu fikrinə görə. Və müməyyilər bu məsələni, yəni ləcnənin cərh etməsini ona görə gətirirlər ki, belə demək mümkünsə, bizi dırnaq arası belə deyək də vurmaq üçün və ya rədd etmək üçün. Demək istəyirlər ki, niyə görə siz ləcnə Əli Əl-Hələbini cərh etdiyi zaman dırnaq arası, siz onu cərh etmədiniz, indi etdiniz. Yəni 2015-də etdiniz, başladınız. Bax, buna görə onlar bu məsələni gətirirlər və ya gətirirdilər. Halbuki, əgər o ləcnə tərəfindən cərh olunmayıbsa, sadəcə iki kitabı təhsir olunubsa, biz onu nə cür cərh edə bilərdik? Sual. Çünki biz, misal üçün, təkfirçilər və ya xavariclər kimi öz fikrimizə və ya öz nəfsimizə dayanaraq kimisə cərh etmirik ki, kimdənsə çəkindirmirik ki, və s. və s. və s. Biz alimlər çəkindirəndən sonra bəli çəkindiririk. Bu bizim mənhəcimiz, mövqeyimizdir. Məsələ budur. Lakin onlar Əli Əl-Hələbini müdafiə etmək üçün belə demək mümkünsə əks arqument gətirmək istəyirdilər və gətirirdilər də. Lakin bu batildir və onun batil olmağı indi aşkar olub, edilib və aşkar edilib ki, məlum olub ki, sən demə, Müməyyilərin dediyi kimi ləcnə, daimi fətvalar komitəsi Əli Əl-Hələbini cərh etməyib. Və bu cür iddia etmək batildir, yalandır və ləcnənin daimi fətvalar komitəsinin fətvasının təhrif olunması deməkdir. Və bu isə elmi çevrələrdə böyük bir xətadır, yəni fahiş bir xətadır. Xətalar cürbəcürdür, belə demək mümkünsə, növləri var yəni. Ya bu cür xəta etmək fahiş bir xətadır. Yəni, ağır bir xətadır. Şiddətli bir xətadır. Bu, daimi fətvalar komitəsinin fətvasının təhrif olunması deməkdir. Və cəmaata yanlış çatdırmaqdır. Təxminən, azı 2 il yarım ərzində. Və bu batildir. Bu batildir, yəni. Bu cür istifadə etmək alimlərin sözünü və ya fikrini batildir. Yanlışdır, yəni. Təhrifdir. Və bunu bəyan etmək istəyirdim. Yəni, qardaşlar bilsinlər ki, Müməyyilər yalan danışırlar, iftira atırlar və təxminən 2 il yarım və ya daha çox müddət ərzində ləcnənin, qısaca olaraq adlandırılan ləcnənin daimi fətvalar komitəsinin Əli Əl-Hələbinin iki kitabı barədə verdiyi təhzir etmə, çəkindirmə barədə verdiyi 21.517 sayılı fətvasını təhrif ediblər və cəmaata yanlış çatdırıblar. Bu fətva həmçinin, yəni bilsinlər deyənə qardaşlar, mənbəsini də deyəcəyim ki, bir mənbədə, yəni deməli, daimi fətvalar komitəsinin deməli, fətvası barədə həmin fətvaları belə deyə şərh edən bir kitab nəşr olunub. Ümumiyyətlə, ləcnənin bir neçə bu babda kitabları var. Həmin fətva və ya fətvaları ilə əlaqədar olaraq nəşr edilmişdir. Bunlardan da biri
Muhammed İbni Səlimə Dəvsərinin Rəf'ul-Ləyimə ən Fətvəl-Ləcnə Dəyimə adlı kitabıdır. Həmin kitabın 139-141-ci səhifələrində həmin fətva nəşr olunmuşdur, bəyan olunmuşdur. Yenə də deyirəm, 21517 sayılı fətva, hansı ki 14-ü 6-cı ay 1421 Hicri tarixlə 1421 sayılı 21-ci ildə nəşr edilmişdir, tarixində dərc edilmişdir. Bax, bu qədər müxtəsər, təbii çox danışmaq olar bu mövzuda. Xülasə olaraq, yenə də təkrar etmək istəyirəm ki, ümumən iddia edilməsi ki, Ləcnə adlandırılan daimi fətvalar komitəsi Əli Əl-Hələbini cərh edib iddiası batildir, yalandır və təhrifdir. Daimi fətvalar komitəsi Əli Əl-Hələbini cərh etməyib, sadəcə onun iki kitabından təhsir edib, yəni çəkindirib. Çəkindirib ümməti ki, o iki kitabı tərk etsinlər. Müxtəsər bu qədər və sonda Uca Rəbbimiz Allaha həmd sənay edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.